İndiki mövcud vəziyyətdə koronavirusla bağlı 10 minlərlə, 100 minlərlə işsiz insan var. Amma banklar tərəfindən hələ ki heç bir güzəştlər olunmur. Yəni banklar öz vətəndaşlardan kreditin ödənilməsini tələb edir. Hətta gecikdirəndə faizlər gəlir. Dövlət tərəfindən hansısa bir güzəştlər tətbiq olunacaq mı? Yəni bu koronavirus pandemiyası bitənə qədər. Bu istehlak kreditləri ilə bağlı Mərkəzi Bankın sədri dedi ki, o məsələyə baxılır. Ki hansı bir qaydada, yəni ki hansı qərar qəbul olunacaq, bu müzakirələrin nəticəsində bəlli olacaq. Amma bununla belə paralel olaraq bir məsələ də var ki, istehlak krediti alanların əsasən işləyən adamlardır. Yəni ona görə ki, əgər siz işləmirsinizsə və bu krediti qaytarmaq imkanınız yoxdursa, sənədiniz yoxdursa sizə kredit verə bilməzlər. Buna görə də istehlak krediti götürənlərin əksəriyyəti işləyən adamlardır. Hansısa şirkətdə muzlu işçilərdir, yaxud fərdi sahibkardır, mikro sahibkardır, mikro biznesin biznesi var. Və bu adamlara da dövlət dəstəyini göstərir. Yəni onlara kredit tətilləri olur. Yəni, kreditlərinin yumşaldılacaq, əlavə kreditlər verəcək, hətta dövlətin garantiyası ilə, zəmanəti ilə olaraq kredit veriləcək və verilən kreditlərin də faizlərinin bir hissəsini dövlət hətta öz üzərinə götürməyə planlaşdırır. Və üstəgəl əmək haqqı fonduna dövlət yardım edəcək ki, həmin adamlar məsələn 712 manata qədər maaş alanlar öz maaşlarını alacaqlar. Yəni dövlət buna kömək eləyir. Yəni əgər kredit, istehlak kreditini götürənlər bu kateqoriya adamlardırsa, onların istehlak kreditlərində də yəni ki, güzəş gözləmələri biraz müzakirələrdən asılıdır. Amma bütövlükdə bu məsələ, yəni ki, müzakirə olunur, yəqin ki, yaxın günlərdə buna bir aydınlıq gətiriləcək.